Salam. Bugün 19 Aprel Bazar günüdür. Həftənin yorğunluğunu üzərinizdən atmaq və yeni həftəyə təravətli bir enerji ilə hazırlaşmaq üçün ulduzlar bizə nələr pıçıldayır? Gəlin bu dinc bazar gününün ulduz xəritəsinə birlikdə nəzər salaq. Budur 19 Aprel bürc proqnozları. Qoç, əziz qoçlar, bu bazar günü sizin üçün tam bir özünə qayıdış günüdür. 19 Apreldə sosial səs-küydən biraz uzaqlaşıb, daxili dünyanızda hüzur tapmaq istəyəcəksiniz. Yarımçıq qalmış kitabınızı oxumaq və ya sadəcə təbiət qoynunda qısa bir gəzinti sizə möhtəşəm bir enerji bəxş edəcək. Yeni həftənin planlarını bugün sakit başla qursanız, sabah hər şeyin daha asan getdiyini görəcəksiniz. Ruhunuzu qidalandıracaq hobbilərə vaxt ayırın, çünki daxili tarazlığınız uğurunuzun açarıdır. Buğalar, bugün diqqətiniz tamamilə dostlarınız və sosial çevrənizdə olacaq. 19 Apreldə çoxdandır görmədiyiniz yaxınlarınızla bir araya gəlmək və ya maraqlı bir qrup fəaliyyətinə qatılmaq üçün əla fürsətlər yaranacaq. Paylaşdığınız ideyalar ətrafdakılar tərəfindən böyük maraqla qarşılanacaq. Gələcək hədəfləriniz haqqında səmimi söhbətlər etmək sizə yeni perspektivlər qazandıra bilər. Sevilmək və dəyər görmək bugün sizə böyük motivasiya verəcək. Sevginizi bölüşməkdən çəkinməyin. Əkizlər üçün bu bazar günü biraz gələcək yönümlüdür. 19 Apreldə karyera hədəfləriniz və ya cəmiyyətdəki mövqeyiniz haqqında ciddi düşüncələrə dala bilərsiniz. Bazar günü olmasına baxmayaraq, bəzi yaradıcı iş ideyaları zehninizi məşğul edə bilər. Ailə böyükləri ilə keçirəcəyiniz vaxt sizə mənəvi dəstək və müdrik məsləhətlər qazandıracaq. Özünüzü ən yaxşı şəkildə ifadə etmək üçün bugün daxili gücünüzü toplayın. Uğur hər zaman intizamlı və xəyal quranların tərəfindədir. Xərçəng. Əziz xərçənglər, bugün uzaq üfüqlər və yeni kəşflər sizi çağırır. 19 Apreldə fərqli mədəniyyətlərlə maraqlanmaq, xarici dil öyrənməyə başlamaq və ya sadəcə dünya görüşünüzü genişləndirəcək bir film izləmək sizə çox yaxşı gələcək. Mənəvi inkişafınız üçün daxili bir təkan hiss edəcəksiniz. Əgər bir səyahət planınız varsa, detalları bugün dəqiqləşdirə bilərsiniz. Həyatın mənasını dərk etmək və fəlsəfi düşüncələrə dalmaq üçün mükəmməl bir bazar günüdür. İnamınız və optimizminiz hər qapını açacaq. Şirlər, bugün sizin üçün biraz gizli və dərin emosiyalar günüdür. 19 Apreldə ortaq maliyyə məsələləri və ya ailə daxilindəki gizli mövzular gündəmə gələ bilər. İntuisiyanızın səsi hər zamankından daha güclüdür, kimin səmimi, kimin yalançı olduğunu dərhal hiss edəcəksiniz. Şəxsi münasibətlərinizdə dərin bir bağ qurmaq və tərəfdaşınızla ruhsal olaraq yaxınlaşmaq üçün ideal zamandır. Daxili qorxularınızdan arınmaq və yenilənmək üçün bugünün enerjisindən istifadə edin. Siz hər bir çətinliyi aşacaq gücdəsiniz. Qız bürcləri üçün bu bazar günü ikili münasibətlər və tərəfdaşlıqlar ön plandadır. 19 Aprel sizə sevdiyiniz insanla olan bağları yeniləmək və daha romantik anlar yaşamaq üçün gözəl fürsətlər təqdim edir. Qarşı tərəfin hisslərinə qarşı daha həssas və qayğıkeş olmağınız münasibətlərinizdəki harmoniyanı artıracaq. Əgər bir inciklik varsa, bugün barışmaq üçün ən uyğun gündür. Diplomatiya və orta yol tapmaq bacarığınız bugün sizin ən böyük silahınız olacaq. Sevgini hiss edin və ətrafınıza yayın. Tərəzilər, bugün diqqətiniz gündəlik rutinlərdə və sağlamlıq mövzusunda olacaq. 19 Apreldə evdə kiçik bir səliqə-sahman yaratmaq, bəlkə də dolablarınızı qaydaya salmaq sizə gözlənilməz bir rahatlıq bəxş edəcək. Özünüzə və sağlamlığınıza vaxt ayırmaq üçün əla gündür. Detoks etmək və ya yüngül idmanla məşğul olmaq enerjinizi bərpa edəcək. Kiçik detalların həyatınızı necə asanlaşdırdığını görəcəksiniz. Faydalı olmaq hissi bugün ruhunuzu qidalandıracaq və sizi yeni həftəyə tam hazır edəcək. Əziz əqrəblər, 19 Aprel sizin üçün sevinç, yaradıcılıq və sevgi günüdür. Bazar gününün dadını ən çox siz çıxaracaqsınız.
Hobbilərinizlə məşğul olmaq, rəsm çəkmək və ya sevdiyiniz şəxslə maraqlı vaxt keçirmək üçün ulduzlar sizi dəstəkləyir. Əgər subay bir əqrəbsinizsə, yeni və həyəcanlı bir tanışlıq qaçılmazdır. Övladlarınız varsa, onlarla oyunlar oynamaq sizə itirdiyiniz uşaqlıq enerjisini geri qaytaracaq. Həyatın rənglərini görməyə çalışın və bu gözəllikləri ətrafınızdakilarla bölüşün. Şans sizinlədir. Ox atanlar, bugün eviniz və ailəniz sizin sığınacağınız olacaq. 19 apreldə ailə üzvləri ilə keçirilən vaxt və evdəki hüzur sizin üçün hər şeydən önəmlidir. Keçmiş xatirələri yad etmək və ya evinizdə kiçik, estetik dəyişikliklər etmək ruhunuza şəfa verəcək. Valideynlərinizlə olan münasibətlərdə səmimiyyət və anlayış ön plandadır. Daxili dünyanızda yaratdığınız nizam yeni həftəyə daha inamlı başlamağınıza kömək edəcək. Sevdiyiniz insanların varlığına şükür edin və bu isti atmosferdən həzz alın. Oğlaqlar, bugün ünsiyyət və məlumat axını çox sürətlidir. 19 apreldə yaxın çevrənizlə, qardaş, bacı və ya qonşularınızla çox səmərəli söhbətlər apara bilərsiniz. Zehninizdə uçuşan yeni ideyaları kağıza köçürməyin və ya yaxın bir dostunuzla bölüşməyin tam vaxtıdır. Qısa səfərlər və ya yaxınlıqdakı bir parkda gəzinti sizə yeni ilham mənbələri verəcək. Sözlərinizin təsir gücü bugün hər kəsə təsir edəcək, ona görə də müsbət mesajlar verməyə çalışın. Yeni bir şey öyrənmək üçün çox düşərli gündür. Dolça. Əziz dolçalar, bu bazar günü maddi və mənəvi dəyərlərinizi nəzərdən keçirmə vaxtıdır. 19 apreldə büdcənizi planlamaq və ya özünüzü dəyərli hiss etdirəcək kiçik bir hədiyyə almaq ruh halınızı yüksəldəcək. Maddi stabillik sizə mənəvi rahatlıq verir, amma unutmayın ki, ən böyük sərvət daxili huzurunuzdur. Təbiətlə təmasda olmaq və torpağın enerjisini hiss etmək bugün sizə möhtəşəm bir balans bəxş edəcək. Özünüzə inanın və nə qədər bacarıqlı olduğunuzu xatırlayın. Həyatın sizə təqdim etdiyi bolluğa hazır olun. Balıqlar, bugün ay sizin bürcünüzdə parlayır və bütün diqqət mərkəzində siz varsınız. 19 apreldə emosional gücünüz və cazibəniz zirvədədir. Özünüzü hər zamankından daha enerjili və ilham dolu hiss edəcəksiniz. Şəxsi ehtiyaclarınıza və xarici görünüşünüzə vaxt ayırmaq üçün mükəmməl gündür. İstəklərinizi dilə gətirməkdən çəkinməyin, çünki kainat bugün sizin arzularınızı eşidir. Özünüzü sevin və bugünün hər anını sanki bir hədiyyə kimi qəbul edin. Möcüzələrin qapınızda olduğunu unutmayın. Və sonda, 19 aprel üçün hazırladığımız bürc proqnozları bu qədər idi. Ümid edirik ki, bu bazar günü sizə arzuladığınız huzuru, sevgini və dinc əhval-ruhiyyəni gətirər. Yeni həftəyə möhtəşəm bir enerji ilə başlamaq diləyi ilə sabah yenidən görüşənədək özünüzə çox yaxşı baxın. Sağ olun.